müzakirəmizə gəlməkdən imtina ediblər. Tamaşaçımız yazır ki, Arif bəyə və Sərxan bəyə də sualım. Höcət Haqverdinin millidə nə işi var? Bu adamdan üstün sağ cinah müdafiəçisi yoxdurmu? Qat-qat güclü uşaqlarımız var. Hansı marağa görə Rüstəm Əhmədzadə, Höcət Haqverdi kimi futbolçular milliyə çağırılır? Ülvi İskəndərov, Mövlan Muradov, Amin Şeydayev və s. Seydiyev niyə milliyə çağırılmır? Qəbələ Azarkeşin Nəriman Təbriz yazır. Buyurun. Mən ilk növbədə bu sualın administrativ tərəfinə cavab verərdim, sonra idman tərəfinə Arif müəllim cavab verərdi. Problem nədir və o problemi aradan qaldırmalıyıq. Bu 5 qələbə ilə bağlı qeyd, milliləşdirmələrlə bağlı hüceti qeyd etdiniz və digər futbolçular əlbəttə ki var. Mənim şəxsi fikrim odur ki, əlbəttə ki biz bu məsələni artıq dayandırmalıyıq hansısa bir məqamda. Və milliləşdirmə məsələsini sadəcə biz iki yerə bölməliyik. Məsələn, bugün biz Emin Mahmudovu, Edi İsrafilovu legioner sayırıq ya yox. Mən şəxsən onları legioner saymıram. Çünki bu futbolçular Azərbaycan köklü futbolçulardır. Yəni, ya hansısa valideynlərdən biri Azərbaycanlı və yaxud iki valideyn ikisi də Sərxan müəllim, millileşdirmə siyasəti aparıcı klublarda, aparıcı milli komandalarda da var. Biz bir çox milliləri görürük ki, onların heyətində hansısa mövqeydə zəif olduğu üçün hansısa əcnəbi futbolçunu millileşdirirlər. Amma bizdə millileşdirən futbolçulara baxırıq ki, axı, bu futbolçu olmasa da biz yenə 0-5 uza bilərdik. Yəni, fikrimi ona gətirmək istəyirəm ki, yəni, mən də düşünürəm ki, sırf belə bir milliləşdirməni biz artıq hansısa məqamda dayandırmalıyıq. Çünki bu inkişaf deyil. Yəni, inkişaf uşaq futbolu. Biz qayıtmalıyıq hal-hazırda uşaq futboluna. 12 yaşa, 13 yaşa və oradan artıq başlamalıyıq inkişaf elətdirməyə. Və əlbəttə ki, sonda da elə bir məqama gəlib çatmalıyıq ki, bəlkə də yaxın gələcəkdə, əlbəttə ki, məşqçilər də yerli məşqçilərimiz olmalıdır sükan arxasında. Sırf Höcətin nəyə görə hansı pozisiyada oynayıb oynamamasına bağlı, bəlkə Arif mənim daha... Milli futbolçular cəlb edir. Onun da qarşısına hansı bir məqsəd qoyulur, o yerli futbolçulara şans verir. Yəni, adını çəkdiyimiz futbolçuların hər biri millidə olubdur və hər birinə hörmətlə yanaşdırır, hər biri Azərbaycan futbolunda öz yeri var. Amma baş məşqçi olaraq onun öz baxış nöqtəsi var ki, məsələn, o bu mövqədə ad çəkdiyiniz futbolçulara şans verib, istədiyini ala bilmir və məcburiyyətdən hansısa tipli, məsələn, Höcəti o pozisiyada istifadə edərək ondan bəlkə də o pozisiyada lazım olan tələbləri... Yəni, istədiyini ala bildi bu dəfə demişdir. Bə, o... Yox, təbii ki, Höcətlə qalib gələn oyunlarımız da var. Yenə deyirəm. Yəni, mən deyirəm ki... Sərxan müəllim yaxşı söz dedi ki, nəticə bizə maraqlı olmamalıdır. Qalib gəlib, sonra... Yəni, bu baş məhsinin fikridir. Təbii ki, bu baş məhsinin onun baxış nöqtəsi var. O, mental baxımından belə yanaşır, oynadır. Amma dediyim odur ki, o mövqədə, xüsusilə də dediyimiz o sağ müdafiəçi və orta müdafiə mövqələrində böyük bizdə çətinliklərimiz var. Adi bir-iki futbolçu, məsələn, bədavi yox idi, biz çətinliklərlə üzləşirdik. Və eksperimentə... Bədavi mərkəz müdafiəçidir, biz texniki tərəfi...